Xanımlar və cənablar, birbaşa keçmək istəyirəm bir məsələyə ki, niyə məhz Oqtay bəy bu prosesləri canı ilə ödəmək məcburiyyətində qaldı? Siz təbii ki, Gəncə hadisələrini də, Tərtər hadisələrini də nəzərdən keçirdiniz, ancaq burada bir xüsusi məqam var. Niyə Azərbaycan Dövlət Təhlükəsizlik Xidmətinin rəhbəri 2-3 dəfə yerindən dəyişdi, vəzifələrini itirdi? Bu adamlar sürətlə itirdilər. Ola bilərmi ki, Azərbaycan Silahlı Qüvvələrində 600 nəfər birdən-birə xəyanətkar olsun? Mümkündürmü? Yox, əgər mümkündürsə, niyə Nəcməddin Sadıqov yerindədir? Hanı bu ölkənin hərbi kəşfiyyat idarəsinin rəisi? Necə baş verir bu? Burada çox xüsusi bir xəyanətin üstü açılmaq məqamında başqa adamları borclu çıxardıb, xəyanətkar elan edib, başqa bir yerdə fırtına qopardıb, Azərbaycan hərbiçilərinə zülüm elədilər. Mən həbsxanada bu hərbiçilərin bir neçəsini gördüm. Daha ağır cinayətdə ittiham olunanlarını yox, ümumi cəza alanlarının bir neçələrini gördüm. Həqiqi vətənpərvər insanların hansı ittihamlarla tutulduqlarını gördüm və onlarla söhbət elədim. Və bu belə qənaətə gəldim ki, doğrudan da bu ölkədə çox ciddi hərbi xəyanət baş verib və bu hərbi xəyanətin üstünün açılmaq məqamında izazdırılıb, kütləvi şəkildə hərbiçilərə, Azərbaycanın şərəfli zabitlərinə iftira atılıb, işgəncə verilib, onlar həyatlarını itiriblər. Gəncə hadisəsində Azərbaycan polis polkovniki öldürülüb. Niyə araşdırılmır bu məsələ? Bu, Gəncə icra hakimiyyətinin başçısına qarşı baş verən qəsd necə dini ixtisas ola bilərdi ki? Gedib araşdırmaq lazımdır görək, o hadisənin törədən şəxs kimdir? Kimin əməliyyat təsirində olub? Mədəd Quliyevdən onu nə bağlayır? Penitensiyar xidmətin köhnə rəisi ilə. Gedib araşdırmaq lazımdır. Və araşdırmaq lazımdır ki, niyə məhz Gəncə və Tərtər hadisələrinin yaratmaz nəticələri ifşa olunandan sonra o vəzifəsini itirdi? Azərbaycan hökuməti hesab edir ki, bizim heç nədən xəbərimiz yoxdur, heç nəyi bilmirik. Ancaq belə deyil. Məhz Oqtay bəy başqa hüquq müdafiəçilərindən fərqli olaraq bu məsələnin üzərinə cəsarətlə getdiyi üçün həyatı ilə bu məsələni ödəməli oldu və o dəqiqə can çəkişir. Ona görə də mən istəyirəm bu şeyləri cəmiyyət bilsin. Bilsin ki, bizim hər birimiz bu təhlükə ilə üzrəyik və başqa bir məsələyə diqqət çəkmək istəyirəm. Xüsusilə mitinqdə insanlara qarşı zorakılıq törətmiş bu polis zabitləri ilə bağlı. Əvvəllər bilirsiniz, bizim də başımıza gəlib, mülkü geyimli adamlar, ya maskalılar oğurub aparırdılar, işgəncə verirdilər, buraxırdılar. İnci ancaq rəsmi dövlət idarəsində, rəsmi dövlət emblemlərinin altında, Azərbaycanın bayrağı qoyulmuş mundirin altında Azərbaycanın siyasətçilərinə işgəncə verirlər. Bilirsiniz, bunun bir mənası var ki, biz bu dövləti özümüzün qoçu dəstəmizə çevirmişik. Dövlətin məmurlarını, ordusunu, polisini. Və İlham Əliyev ən axırıncı kartını oynayır indi. O düşünür ki, hər kəsə mesaj verməlidir ki, hamı məndən bir yerdədir. Mən istisna eləmirəm ki, oradakı adamların bir çoxu ora çox həvəssiz gəlib bəlkə də. O işgəncəni eləyən insanların bir çoxu bəlkə də o işgəncəni eləməyən ən axırıncı adamdır, eləmək istəməyən, üzr istəyirəm. Ancaq onu məcbur edirlər ki, məhz sən eləməlisən. Çünki hər kəsi bu işin şəriki eləmək istəyir İlham Əliyev. Hər kəs öz cinayətlərinə şərik eləmək istəyir ki, ağır vəziyyətdə hamı bu cinayətin şəriki kimi onun arxasında dayansın. Və bütün bu seçkilərdə, nə bilim, başqa hadisələrdə baş verdiyi kimi bu cür məsələlərdə də o özünə cinayət ortaqları axtarır. Məsələyə bu kontekstdə baxmaq lazımdır. Və əlbəttə ki, ən başlıca şey nədir? Bu praktika artıq özünü doğrulur. Bu adamları qınamaq lazımdır. Bu adamların ətraflarını qınamaq lazımdır. Övladlarını qınamaq lazımdır. Onlara demək lazımdır ki, 50 il sonra sənin atanın şəklini göstərəcəklər və deyəcəklər ki, bu adam xain olub. Bu adam Azərbaycanın işıq gələn yerinə papaq tıxıyıb. Bu adam sizin boğazınızın çörəyinə bahis olub. Bilmək olmaz ki, 30 il sonra kim iqtidarda olacaq, kim müxalifətdə olacaq. Ola bilsin, 50 evlər davam eləyəcək nəzəri cəhətdən. Ancaq həmin o məmurun oğul gedib düşəcək ora. Nəvəsi gedib düşəcək ora, əgər davam eləsə. Azərbaycan xalqı bu şeyləri qiymətləndirir və həqiqətən də xalqın reaksiyası məni tam qane eləyir. Hər şey qaydasındadır. Bizim repressiyaların qarşısındakı duruşumuz elə hökuməti çaşqın vəziyyətə salıb. Bu repressiyalara, bu işgəncələrə məruz qalmış siyasi liderlərdən də sözün açığı elə burada üzr haqlıq eləmək istəyirəm ki, biz çox pis tutulduq. 19 oktyabrda iştirak eləyə bilmədik. Onlar bizim yoxluğumuzun da bir qədər əziyyətini çəkdilər. Bütün hallarda bizim boynumuzun borcudur ki, bütün insanlara qarşı, Oqtay bəyə qarşı xüsusilə baş vermiş hadisə
yerdə qalmasın. Bu bizim boynumuzun borcudur. Əgər biz eləyə bilməsək, bizim davamçılarımızın, qardaşlarımızın boynunun borcudur. Sağ olun.